Laçın yolunun bağlanması ekaktivistlərin və sülhməramların o Xan kəndindən Ermənistana gedən yolu bağlaması haqqında açıqlama vermək istəyirəm. Yəni ki hamının gördüyündən əlavə görünməyən hissəsini də danışmaq istəyirəm ki bu hadisə niyə baş verdi və məhz niyə bu gün və nə qədər bu davam edəcək. Bunu sizə çatdırmaq istəyirəm. Rusiya, Türkiyə və Azərbaycan Zəngəzur koridorunu açılmağın istəyirlər. Bunu dəfələrlə hamı deyir, mən də demişəm, amma Ermənistan Amerikanın, Avropanın ıı, verdiyi əmrlə Zəngəzur koridorunu açmaq istəmir. Və Rusiya, Türkiyəyə, Azərbaycana qəti etirazını bildirir ki, mən bu Zəngəzur koridorunu açmayacağam. Odur ki, Rusiyayla Azərbaycan və Türkiyənin birlikdə qərarı ilə o yol bağlandı. Yəni Xan kəndindən Ermənistana gedən koridor bağlandı. Ta o vaxta kimi bu bağlı qalacaq ki, nə vaxtı ki Erməni qol çəkəcək Zəngəzur koridorunun açılmasına diqqətlə qulaq asın. Bunu Rus, Türk və Rus, Türk və Azərbaycan birlikdə qərarə gəldilər. İndi onu nə vitd ediblər, nə formada ediblərsə bu gün alınıb. Yəni ek aktivistlərin oyunu, onların qabağını e, sülh məramlarının kəsməsi, bunlar hamısı bir oyun, siyasi bir oyundur. Siyasi bir oyundur, birlikdə fişli qərarə gəlinmiş oyundur. Yəni Rusla Azərbaycan və Türkiyənin birlikdə qərarıdır bu. İndi biz hamımız söylürük Ruslar orada ki, a bura bax Ruslar kəslər bizim qabağımızı qoymurlar. Bunlar hamısı bir siyasi oyundur. Gözə görsənməyən hissəsini hiss edən danışıra. Rusiya ilə Azərbaycan birlikdə bir qərarə gəliblər ki, ekaktivistlər gəlsinlər, sülh məramlıqda yolu bağlasınlar. Yəni ki, Erməni incisin, Erməni qol çəkisin. Əsas məqsəd budur. Yəni gözə görsənən istəsə isə, hansı ki, hamı görür, sülh məramlıqları hamı söyür. Bu nədir? Bizim qabağımızı kəsdilər, əclaflar, vicdansızlar. Söhbət bundan gedir. Volkov da gəlməyəcək. Orda çox davam edəcək. Hətta vaxta kimi ki Erməni qol çəkməyə icazə verəcək. Yəni ki mən qol çəkirəm, Zəngəzur koridoru açılacaq. Onu da Erməni qol çəkməyəcək. Bundan sonra vəziyyət başqacür olacaq. Siz sülh məramlılarının bundan sonra Azərbaycan ordusu ilə ıı, müqaviləsini görəcəksiniz və Azərbaycan ordusunun, Azərbaycan polisinin Xankəndinə girməsini görəcəksiniz. Rusların şüayəti ilə özünüz hamısını görəcəksiniz. Polislər Qarabağə o xicon çanta ətrafına girəcəklər və orada hər şey dəyişəcək. Ağar Erməni qol çəkməsə. Ağar Erməni qol çəksə, onda vəziyyət başqacür olacaq. Amma indi biz yenə də deyirəm, ruslarla birlikdə Ermənəni məcbur edirik Zəngəzur koridorunun açılmasına icazə versin. Vəziyyət bu yerdə. Bu qədər.